Ermənilər öz vandallıqlarını təkcə yaşayış evləri və meşələrdə deyil, Kəlbəcərdə yerləşən su yatağları üzərində də reallaşdırıblar. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin rəis əvəzi Əli Əliyev deyir ki, düşmənin hədəfinə çevrilən yerlər içərisində böyük potensiala malik müalicəvi əhəmiyyətli su yatağları da var. Azğın düşmən Kəlbəcəri dünyada tanıdan isti su sanatoriyasını da dağıtmaqdan çəkinməyib. Yatakların bir qismi çox ciddi şəkildə negatif təsirlərə məruz qalmışdır ermənilər işğalçılar tərəfindən, xüsusilə isti su sanatoriya kompleksi. Dağıdılmış, onun yerində çox kustar üsullarla istismar zonaları yaratmışlar və böyük bir sanatoriya kompleksin sonuna çıxmışlar. Mən sizə çox kiçik bir rəqəm deyə bilərəm, məsələn, Kəlbəcər rayonunun ərazisində faydalı qazıntıların bugün hesablanmış qiymətlərinə görə dəyərini hesablamışsa, bu 10 milyard dollar civarındadırsa, mineral termal suların bir günlük dəyəri 300-400 min dollar civarındadır. Əli Əliyevin sözlərinə görə su yataqları ilə yanaşı rayon ərazisində olan faydalı qazıntı yataqları da məhv edilib və bütün bu vandallıqları ermənilər tək deyil, xarici investorlar ilə birgə reallaşdırıblar. Faydalı qazıntı yataqlarına vurulmuş ziyan bu xüsusilə Söyüdlü qızıl yatağına, Qızılbulaq qızıl yatağına və Mehmana filiz, polimetal filizi yatağına vurulmuşdur ki, bu ərazilərdə erməni işğalçılarının vurduğu ziyanın həcmi hesablanacaq və ondan sonra təbii ki, müvafiq qurumlar erməni işğalçılarına qarşı müəyyən təzminat davası aça bilərlər. Erməni vandalları Kəlbəcər rayonunda vurduqları bu ziyanı tək etməmişlər. Onlar davamlı olaraq öz yanlarında xarici ölkələrin investorları vasitəsilə icra etmişlər ki, gələcəkdə təbii ki, müvafiq qurumlar bu məsələlərlə bağlı ciddi məsələlərin həll edilməsinə nail olacaq. Qurum rəsmisinin sözlərinə görə, Kəlbəcər rayonunda bu və ya digər dərəcədə zərər görən 100-dən artıq hər birinin xüsusi özəlliyi olan mineral və termal bulaqlar da var. Hansı ki, bu bulaqların suyundan müxtəlif xəstəliklərin müalicəsində, eyni zamanda süfrə suyu kimi istifadə olunur.